Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Laf TV Nefrində xəbər vaxtıdır sizinlə. Mənəm Ləman Ələşrəf qızı. Vətən müharibəsi iştirakçısı İbrahim Əliyev dünyasını dəyişib. Qafqazinfo xəbər verir ki, Əliyev yaşadığı Masallı rayonunda xərçəng xəstəliyi səbəbindən vəfat edib. Bildirilib ki, onda qazidə İbrahim Əliyevdə müharibədən sonra onkoloji xəstəlik aşkar edilibmiş. Qeyd edək ki, qazi Xocavəndin azad olunmasına görə və vətən müharibəsi iştirakçısı medalları ilə təltif olunmuşdu. Allah rəhmət eləsin deyəcəyik. Yəni, müharibədən bəzən sıyrılan, sağ çıxan insanlar sonradan xəstəlik səbəbindən də dünyasını dəyişirlər. Yeri cənnət olsun, işıqlar içində uyusun deyəcəm. Bu arada erməni diversantın məhkəməsi başlayır. Xəbərləri gəldi və bildirilir ki, Kəlbəcərdə saxlanılan erməni diversant Voskanyan Qagik Aşotoviçin cinayət işi üzrə məhkəmə prosesi başlayır. ABHA xəbər verir ki, Qagik Voskanyanın cinayət işinə Bakıda baxılacaq. Proses sabah Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Abdullah Məmmədovun sədirliyi ilə Sabunçu rayon məhkəməsinin inzibati binasında keçiriləcək. Qeyd edək ki, bu il avqustun 16-sında Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu ərazisindən keçən hissəsində Ermənistan Silahlı Qüvvələrinin kəşfiyyat diversiya qrupu tərəfindən terror təxribat əməliyyatları həyata keçirmək məqsədi ilə Azərbaycan Respublikasının dövlət sərhədinin pozulması faktı ilə bağlı Baş Prokurorluq tərəfindən cinayət işi başlanılaraq İbtidai istintaq aparılıb və qeyd olunan qanunsuz əməllərin qarşısı alınan zaman saxlanılmış Ermənistan Silahlı Birləşmələrinin üzvü Voskanyan Qagik Aşotoviç cinayət məcəlləsinin 206.3.2, 214.2.1, 214.2.3 və bir sıra cinayət məcəlləsinin maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilməklə barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Erməni diversantla bağlı açıqlamaydı mən sizin diqqətinizə çatdırdım və davam edirəm daha digər təfərrüatlarla. Bu arada, əziz tamaşaçılar, bir açıqlama da var və bu açıqlama Türkiyədə gözlənilən zəlzələ xəbərdarlığıdır. Amma mən o xəbəri çatdırmazdan əvvəl istəyirəm ki, daha saxlanılan bir nəfərlə bağlı da sizin diqqətinizə məlumat çatdırın. Bu dövlətə xəyanətə görə tutulan Hacı Əli Behiştiyə ittiham aktı elan olundu xəbəridir və kimdir o? Dövlətə xəyanətdə ittiham olunan Hacı Əli Behiştiy cinayət işi üzrə məhkəmə baxışı keçirilib, başlayıb və Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azər Tağıyevin sədirliyi ilə keçirilən iclasda ittiham aktı elan olunub. İttihama görə təqsirləndirilən şəxs 2007-ci ildə qəsdən və tamah məqsədi ilə İranın Qum şəhərində həmin ölkənin xüsusi xidmət orqanı olan SEPAH-a bağlı olan Əkbər adlı şəxslə əməkdaşlığa başlayıb, Hacı Əliyev orada olarkən Behişli təxəllüsünü götürüb, o 2007-2014-cü illərdə Bakının Binə, Maşdağa və Nardaran ərazilərində olan məscidlərə gedib orada İrana yaxınlığı ilə seçilən şəxslər barəsində məlumatlar toplayıb. Təqsirləndirilən şəxs bu məlumatlar qarşılığında 2007-ci ildə, 3000, 2008-ci ildə, 3000, 2009-cu ildə, 3000, 2010-cu ildə, 2000, 2011-ci ildə, 2000, 2012-ci ildə 1500 və 2013-cü ildə 1000 dollar alıb Hacı Əliyev özünü təqsirli bilmədiyini deyib, daha sonra şahid qismində Rasim Niftullayev ifadə verib, o təqsirləndirilən şəxslə Qum şəhərində tanış olduğunu deyib və deyib ki, 10 il Qumda dini təhsil almışam, Hacı Əli Əliyevlə orada tanış olmuşam, orada oxuyan hər kəsə deməli, təxəllüs verilirdi, bu orada soyad kimi istifadə edilirdi, Azərbaycanca gələndən sonra da Hacı ilə əlaqəmiz qalıb deyib. O bizə gəlirdi və mən onlara gedirdim. Telefonla danışırdıq. Danışıqlarımız əsasən dini məsələlər üzərində olurdu. Məsələn, Ramazanda ayın görünüb görünməməsi barədə söhbətlərimiz olurdu. Hacı da mən də cəmaat içində ruhani kimi tanınırdıq. Təqsirləndirilən şəxs Hacı Əli Əliyev, yəni Behişti, məhkəməyə Azərbaycan Ruhanilər Məclisi adında icmalarının olduğunu, orada gündəlik məsələlər və dini söhbətlər etdiklərini bildirib. Digər şahid Yaşar Əliyev təqsirləndirilən şəxsi uzun müddətdir tanıdığını bildirib, deyib ki, İran İslam Respublikasının Qum şəhərində dini təhsil alarkən tanış olub, Azərbaycanda İslam Universitetini bitirəndən sonra İrana təhsil üçün getmişəm deyib, yaş fərqimiz çox olduğu üçün təhsil aldığımız zaman kənarda görüşürdük.
Təhsilimi bitirib gələndən sonra əlaqələrimiz qalmışdı. Azərbaycan Ruhanilər Məclisinin üzvüyəm. Bu məclisin İran İslam Respublikası tərəfindən qurulduğu barədə açıq söhbətlər var. Bu məclisi biz özümüz qurmuşuq. Gündəlik məsələlər barədə söhbətlər aparırdıq deyib. Məhkəmə prosesi dekabrın 7-sində davam etdiriləcək. Qeyddə ki, bu il aprelin 6-sında həyata keçirilən əməliyyatlar zamanı Binə qəsəbə sakini Hacı Əli Əliyev Behişti saxlanılıb. Hacı Əli Behişti Cinayət Məcəlləsinin 274-cü dövlətə xəyanət maddəsi ilə ittiham olunur, əziz tamaşaçılar. Deməli, İrana işləyən, yəni o casus şəbəkəsi çərçivəsində həbs olunan şəxsdir. Bu arada metroda ölən şəxsin kimin atası olduğu üzə çıxdı və məlum oldu ki, metronun Nərimanov stansiyasında dünyasını dəyişən şəxs müğənni Çinarə Məlikzadənin atası imiş və Modernas xəbər verir ki, bu barədə aparıcı Hacı Nuran Hüseynov özünün Facebook hesabında məlumat paylaşıb, o sosial şəbəkə hesabında Çinarə ilə fotosunu paylaşaraq atasının vəfatına görə ona baş sağlığı verib, xəbərlərdə belə deyilir və əziz tamaşaçılar elə demək Çinarənin atası ilə şəkli də var, hər halda verə bilirikmi biz Global Info saytından. Xatırladaq, 1962-ci il təvəllüdlü Məlik Ağalar oğlu Məlikzadədir vəfat edən şəxs və Məlikzadə dənizçi olub deyə bir əlavə məlumat da verilir və o bir daha bildirim ki, Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin Nərman Nərmanov stansiyasında qatardan düşərək ərazini tərk edərkən sərnişin stansiya vestibülündə özünü pis hiss edib və elə oradaca da vəfat edib və stansiyaya çağırılmış təcili tibbi yardım xidməti onun dünyasını dəyişdiyini təsdiq edib və indi məlum olur ki, o müğənni Çinarə Məlikzadənin atasıymış. Və davam edirik, əziz tamaşaçılar, bu arada Türkiyədə gözlənilən zəlzələ ilə bağlı bir xəbərdarlıq var və Azərbaycan Dövlət İnformasiya Agentliyi, yəni AzərTAC xəbər yayıb, bildirilir ki, məşhur geoloq Türkiyədə güclü zəlzələ gözlənildiyi ilə bağlı xəbərdarlıq edib və xəbərin detallarında nə deyilir? Türkiyəli geoloq Naci Görür televiziya proqramlarının birində maraqlı açıqlama ilə çıxış edib və Türkiyənin Cumhuriyyət nəşrinə istinadən Modernas xəbər verir ki, Türkiyənin məşhur geoloqu İstanbul Texniki Universitetinin professoru Naci Görür Haber Global televiziyasında yayımlanan Yüz-yüzə proqramının qonağı olub tanınmış elm adamı Türkiyənin seismik xəritəsi ilə bağlı açıqlamalar verərək ölkənin Tunceli bölgəsində zəlzələ riskinə diqqət çəkib, o bu rayonla bağlı seismoloji xəbərdarlıq edərək baş verəcəyi təqdirdə yeraltı təkanların 7.6 bal gücündə olacağını deyib. Bunları bəlkə də ilk dəfə burada dilə gətirirəm deyib. Tunceli təhlükə altındadır. Bugün həmin bölgədən heç kim bəhs etməsə də təhlükə mövcuddur. Ərzincan Karlova arasında 7 fay var. Bu fayda yeraltı təkan sonuncu dəfə 1790-cı ildə baş qaldırıb. O 250 ildən bir seismik aktivlik yaratma potensialına malikdir deyib. Gün getdikcə yaxınlaşır. Xüsusilə Pülümürün olduğu yeri Ərzincan Karlova arasını gözləyirik. Bu fayda seismik aktivlik oyanırsa 7.4 ballıq zəlzələ baş verə bilər. Tunceli-dən uzaqda deyil, qərbdən də seismik cəhətdən aktiv faylarla əhatə olunub. 7 su fayı xüsusilə təhlükəli hesab olunur deyib və vaxtına da çox az qalıb deyib. Zarafat deyil, dəqiq vaxtla bağlı konkret heç nə deyə bilmərik, təkrarlanma dövrünü bilmirik. Və Şərqi Anadolu'da hələ bir müddət aftershockların davam edəcəyini deyil edən geoloq bundan sonra hələ uzun müddət bu ərazidə güclü təbii fəlakətin meydana gəlməyəcəyini vurğulayıb, deyib ki, bu bölgədə hələ 500 il ərzində güclü zəlzələ gözləmirik. Kiçik faylar qırılmağa davam etdiyinə görə 1.5 il müddətində aftershocklar baş verəcək. Şərqi Anadolu fayında Bingöl və Karlova bölgəsi istisna olmaqla böyük seismik fəlakət gözləmirik. Qırılmamış yerlər varsa, onlar tədricən qırılmağa davam edəcək deyə türkəli professor bildirib. Və İstanbulda gözlənildiyi deyilən zəlzələnin
baş verib verməyəcəyi ilə bağlı sualı cavablandıran alim əlavə edib. İndi belə bir məsələ müzakirə mövzusu deyil. Məni maraqlandırmış araşdırmalara əsasən bu mövzu ilə bağlı beynəlxalq müzakirələrin gəldiyi qənaət Mərmərə bölgəsində zəlzələnin baş verəcəyi ilə bağlı gözləntidir. Bu bölgənin tarixində də seismik aktivlik çox olub. Bizans və Osmanlı tarixindən bilirik, zəlzələ proqnozu verdiyimiz zaman Türkiyədə bu məsələni araşdıran elm adamı kimi deyirəm, bu mövzunu bizim qədər tədqiq edən başqa bir qrup yoxdur. Sadəcə türklər deyil, italyalılar, fransızlar, yaponlar da açıqlamalar verir. İstanbulda əhalinin sıxlığı və yaşayış binalarının sayı çoxdur. Binaların 60% seismik xidmətlə təchiz edilməyib. Gözlədiyimiz zəlzələdə itkilərimiz daha çox ola bilər deyib. Logistika, yerləşmə problemləri yaranar, hətta xilas edicilərin əraziyə gəlməsi belə qeyri-mümkün ola bilər. Bir daha xatırladım ki, bu türkəli mütəxəssisdən gələn bir açıqlamaydı, əziz tamaşaçılar və o konkret olaraq hansı ərazidə daha çox seismik aktivliyin olduğunu dilə gətirib utuncəlidir. Və davam edirik. Bu arada daha bir açıqlamanı diqqətinizə çatdıraq. Və beləliklə, deməli, Rusiya, qoy ilə Türkiyə ilə davam edək, Erdoğan Bahçeli ilə görüşdü. Xəbərləri gəldi və bildirilir ki, Türkiyə Prezidenti Recep Tayyip Erdoğan, Hakim Ədalət və İnkişaf Partiyasının Cumhur İttifaqındakı siyasi müttəfiqi olan Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Bahçeli ilə görüşüb. Bu barədə Türkiyə Cumhuriyyətinin Prezident Administrasiyası məlumat yayıb. Qəbul Prezident iqamətgahında baş tutub, qarşılıqlı maraq doğuran məsələlər müzakirə olunub deyə xəbərlərdə qeyd olunur. Detallara varılmır, əlbəttə nə danışıblar. Bu arada daha bir xəbər isə Ukraynada bir Rus generalının da ölüm xəbəridir. Ukraynada hərbi əməliyyatlar zamanı daha bir Rusiyalı general öldürülüb. Ukrayna kütləvi informasiya vasitələri məlumat verir ki, öldürülən hərbiçi general mayor Vladimir Zavadskidir. İlki məlumata görə Zavadski avtomobilin minaya düşməsi nəticəsində ölüb. Hadisə noyabrın 28-də baş verib. O, Rusiya Silahlı Qüvvələrinin 14-cü Ordu Korpusu komandirinin mavini vəzifəsini tuturdu və yeri gəlmişkən, Rusiyadan söz düşmüşkən, Rusiya NATO silahlı münaqişəsi baş verə bilər deyə nazir mavinində danışıb və Rusiya ilə NATO arasında silahlı münaqişə istisna edilmir. Lakin onun başlayıb başlamaması Şimali Atlantika Alyansının hərəkətlərindən asılıdır. Bunu isə Rusiya Xarici İşlər Nazirinin mavini Sergey Ryabkov İzvestiyaya müsahibəsində bildirib. Eyni zamanda Moskva bütün mümkün vasitələrlə öz milli maraqlarını müdafiə etməyə hazırdır deyə Ryabkov danışıb. Onun sözlərinə görə Rusiya ilə NATO arasındakı münasibətlərin yaxın gələcəkdə bərpa olunma ehtimalı yoxdur. Stat güman etmirəm ki, yaxın gələcəkdə Rusiya ilə NATO arasında münasibətlər bu və ya digər formada bərpa olunacaq. Bu, həm prinsipiallıq, həm də praktiklik baxımından istisna edilir. Əgər qərbdə kimsə düşünürsə ki, bu əlaqələr Moskvaya lazımdır və nə vaxtsa gedib onların bərpasını xahiş edəcəyik, bu, böyük səhvdir, deyib. Ryabkov dünən ABŞ-ı iddia edərək bildirmişdi ki, Vaşinqton Rusiya daxilində ixtişaşlar təşkil etməklə hakimiyyəti dəyişmək istəyir. Və əziz tamaşaçılar, daha bir açıqlama isə Paşinyanla bağlıdır. Paşinyan Qarabağ erməniləri üçün ayrıca idarə yaratmaqdan imtina etdi xəbəri gəldi. Ermənistanın baş naziri Nikol Paşinyan ölkədə Qarabağ erməniləri ilə iş üzrə ayrıca idarənin yaradılmasından imtina edib, bunu özünü buraxmış qondarma rejimin keçmiş dırnaqarası təhlükəsizlik şurası katibi və sabiq dırnaqarası müdafiə naziri olmuş Samvel Babayan jurnalistlərə müsahibəsində deyib. Babayanın sözlərinə görə Paşinyanın bu qərarının və imtinanın səbəbləri ona məlum deyil. O əlavə edib ki, Ermənistan baş naziri ilə bu məsələ ilə əlaqədar olaraq şəxsən əlaqə saxlamayıb. Xatırladaq ki, Babayan bugün Ermənistan parlamentinin 44 günlük müharibəni araşdıran komissiyası tərəfindən dindirilib. Komissiyanın səlahiyyət müddəti 3 dekabrda başa çatacaq və yeri gəlmişkən, bu arada Ermənistanla Rusiya arasındakı yuxarı Lars dalanı haqqında da məlumatlar paylaşılır. Əziz tamaşaçılar, bilirsiniz ki, Gürcüstan və Rusiya arasındakı yuxarı Lars keçid məntəqəsində Ermənistan dövlət nömrə nişanlı yük avtomobillərinin sayı günü-gündən artır. Artıq rəqəm mini ötüb
və Gürcüstan, Rusiya, Gürcüstan xidmət sərhədinin Şimali Asetiya hissəsindən bir qədər aralıda yerləşən Stepan Sminda kəndinin administrasiyasındakı mənbə belə bir komersanta belə bir məlumat çatdırıb və səhər saatlarında Gürcüstan mətbuatı gözləyən 964 avtomobil haqqında məlumat yayıb. Ümumilikdə növbədə 2600-ə yaxın yük avtomobili var, lakin erməni sürücülər şikayət edirlər ki, Rusiya gömrükçüləri, sərhədçiləri və fitosanitar nəzarət əməkdaşları Gürcüstan və Türkiyədən gələn avtomobilləri Ermənistandan gələn maşınlardan 3 dəfə tez keçirlər. Və qeyd olunub ki, Ermənistandan çoxlu yük maşınları, tez xarab olan məhsulları, o cümlədən meyvə və balıqları Rusiya Federasiyasına aparır. Sürücülərin sözlərinə görə Rusiya fitosanitar nəzarəti Ermənistandan gələn yüklərə qarşı tələbləri xeyli sərtləşdirib, nəticədə isə avtomobillər günlərlə dayanır. Ermənistanın baş naziri Nikol Paşinyanın KTMT-nin Minsk sammitində iştirakdan imtina etməsindən dərhal sonra Rusiya Federasiyası ilə sərhəddə Ermənistan daşıyıcılarının istifadə edə biləcəyi yeganə buraxılış məntəqəsi olan Yuxarı Larsa problemlər noyabrın 23-də və 24-dən başlayıb. Ermənistanın KTMT təlimlərini qəbul etməkdən habelə siyasi blokda baş katibin müavini vəzifəsinə öz nümayəndəsinin namizədliyini irəli sürməkdən imtina etməsi də məlumdur. Bundan əlavə, əvvəl isə Ermənistan parlamenti Rusiya prezidenti Vladimir Putinə qarşı cinayət işi açan Haqa Beynəlxalq Cinayət Məhkəməsinin Roma statutunu ratifikasiya edib bilirsiniz. Sərhəddəki problemlərin siyasi fonundan ilk olaraq Rochefeld şirkətinin nümayəndələri danışıblar. Onların dediyinə görə sərhəddə həmişə fitosanitar nəzarət olub, lakin Ermənistan yükləri üçün sərhəddin tamamilə bağlanması kimi problemlər indiyə qədər olmayıb. Yəni, məlumata görə, əziz tamaşaçılar, Rusiyalı rəsmilər özləri də qeyri-rəsmi söhbətlərində etiraf ediblər ki, onlar Ermənistandan maşınlara problem yaratmaq üçün Moskvadan xüsusi sifariş alıblar. Oktyabrın əvvəlində konyakla yüklənmiş 60 erməni maşını 2 həftə həmin keçid məntəqəsində dayanıb, sonra Rusiya tərəfi konyakın hər tərəfli laboratoriya tədqiqinə ehtiyac olduğunu bildirib, Ermənistanda istehsal olunan konyakın 95%-i yeri gəlmişkən Rusiyaya ixrac edilir. Bir neçə gün dayandıqdan sonra nəhayət konyakla dolu yük maşınları Rusiyaya buraxılmışdı. Və Ermənistan parlamentinin spikeri Alen Simonyan jurnalistlərə bildirib ki, Yuxarı Lars keçid məntəqəsində söhbət texniki çətinliklərdən, orada xidmət edənlərin dəyişdirilməsindən gedir. Lakin Simonyan siyasi subtekst faktorunu tamamilə istisna etməyib, çünki İrəvanla Moskva arasında münasibətlərdə gərginlik var. Zatən bunu danısa da hər halda heç kim çörəyi qulağına yemir, əziz tamaşaçılar. Hərbiçilərin pensiyaları ilə bağlı layihə plenar iclasa göndərildi Azərbaycanda. Noyabrın 29-da Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclası keçirilib. İclası komitə sədri Musa Quliyev açıb və o gündəliyə hərbi qulluqçuların statusu haqqında, hərbi xidmət keçimi haqqında, əsasnamənin təsdiq edilməsi barədə, əmək pensiyaları haqqında, hərbi vəzifə və hərbi xidmət haqqında qanunlarda dəyişiklik edilməsi barədə qərar layihəsinin birinci oxunuşda müzakirəsinin daxil edildiyini deyib və belə bir açıqlamada hər halda müzakirələr gedib və yeri gəlmişkən onu da bildirim ki, son olaraq yəni bildirilir ki, hərbiçilərin pensiyaları ilə bağlı layihə plenar iclasa göndərilib. Və davam edirik. Bu arada daha bir açıqlama gəldi. Bu da deməli, bu açıqlama hansı açıqlamadır, əziz tamaşaçılar? Ankarada Ermənistanla Azərbaycan arasında sülh prosesi müzakirə olunub xəbəridir və maraqlıdır ki, bu xəbəri Klar X sosial şəbəkə hesabından yazıb. Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə xüsusi nümayəndəsi Toyvi Klar Azərbaycan-Ermənistan sülh prosesinin müzakirə edildiyi Türkiyəyə səfərini müsbət qiymətləndirib, bu barədə Klar X sosial şəbəkə hesabında yazıb. Stat, Ankara'ya uğurlu səfərimdən sonra Brüsselə qayıtdım. Avropa İttifaqı ilə Türkiyə arasında Cənubi Qafqaz regionu ilə bağlı ortaq maraq doğuran məsələlər, xüsusilə Ermənistan və Azərbaycan arasında sülh prosesi müzakirə olunub. Bu, Klar'dan gələn bir açıqlamadır, yəni səfərinin məğzini öz X hesabında yazıb, mən isə keçid alıram daha digər təfərrüatlara.
Ve beləliklə, əziz tamaşaçılar, bu arada bir açıqlama da, deməli Netflix Azərbaycanlı qarşı film çəkir xəbəridir və bildirilir ki, qərbi müəyyən dairələrində anti-Azərbaycan ritorika səngimir və bu çirkin təbliğat bütün əndazələri aşmaqdadır. Erməni lobbisinin təsiri altında olan dairələr rəsmi Bakının Cənubi Qafqazda yaratdığı reallıqlarla barışmayaraq ona qarşı hər tərəfli hücuma start veriblər. Ən acınacaqlı hal ondan ibarətdir ki, bu hücum bütün sahələri əhatə etməkdədir. Qərəzli riyakar fəaliyyətlərinə özlərini müxalifət adlandıran yerli qüvvələri də qoşublar. Və hədyanlıq o həddə çatıb ki, Azərbaycanda özünü müxalifət kimi qələmə verən şəxsləri də dırnaqarası ekspert və mütəxəssis kimi qərəzli təbliğatlara cəlb edirlər. Bəlli olub ki, qərbin müxalifət dairələri bu dəfə Azərbaycanın müasir dövr tarixi ilə bağlı qərəzlə dolu film ərsəyə gətirməyə çalışırlar. Kult Az xəbər verir ki, əslində bu reportun araşdırma qrupunun əldə etdiyi ekskluziv məlumata görə, Böyük Britaniyada yaşayıb yaradan yazıcı David Grace tərəfindən cəzasız olan cinayət, beynəlxalq bədii layihə, film layihə hazırlanır. Bu layihədə Rusiya İmperiyasının, Sovet İttifaqının və Rusiya Federasiyasının postsovet məkanında yaşayan xalqlara qarşı törədilmiş cinayətlərinin Netflix video platformasında göstərilməsi nəzərdə tutulub. İlk baxışda burada qeyri-adi nəsə yoxdur, adi bir tarixi filmdir, lakin əldə etdiyimiz məlumata görə filmdə Sovet dövründə Azərbaycanda hakimiyyətdə olanlar, eləcə də indiki hakimiyyət haqqında mənfi məlumatların verilməsi nəzərdə tutulur. Layihəyə məsləhətçi kimi, Milli Şura kimi tanınan qurumun sədri Cəmil Həsənli dəvət olunub. Azərbaycanla bağlı daha çox qərəzli mövqədən çıxış edən müxalifət funksiyoneri sözsüz ki, ortaya obyektiv mövqə qoya bilməz deyə report yazır. Məgər həmin dövrlə bağlı digər bir mütəxəssis tapmaq çox çətin idimi? Hər halda Azərbaycan tarixinin həmin illərini araşdıran çoxsaylı ekspert və alimlər mövcuddur. Bu da Azərbaycana qarşı qərəzli yanaşmanın növbəti təzahürüdür. Xatırladaq ki, layihənin gələn il aprel ayında Netflix platformasında nümayişi planlaşdırılır. Bir daha xatırladım ki, layihədə Rusiya İmperiyasının, Sovet İttifaqının və Rusiya Federasiyasının postsovet məkanında yaşayan xalqlara qarşı törədilmiş cinayətləri əksini tapacaq. Yəni, biraz report da qabaqdan gəlmişdi, eləyir. Bəlkə də Cəmil Həsənli siyasət adamı kimi deməsəm də, amma tarixçi kimi, güclü tarixçidir və ola bilsin ki, o bir tarix adamı kimi, tarixçi kimi danışacaq. Bilirsiniz ki, əziz tamaşaçılar, Netflix də çox ciddi bir platformadır və dünyanın əksər ölkələrində izlənilir, maraqlı filmləri olur və düşünürəm ki, hər halda Azərbaycanın əleyhinə bir filmlə qarşılaşmaraq, əminəm ki, bu belə də olacaq. Və davam edirik. Yeri gəlmişkən, bu arada Ermənistanın keçmiş müdafiə nazirinə qarşı ittiham aktı təsdiq edildi, xəbərləri də gəldi və bildirilir ki, Ermənistanın keçmiş müdafiə naziri Vigen Sarkisyana qarşı cinayət işi çərçivəsində ittiham aktı təsdiq edilib. APA Ermənistan Prokurorluğuna istinadən xəbər verir ki, iş materialları ilə birlikdə korrupsiyaya qarşı mübarizə məhkəməsinə verilib. Eyni zamanda prokuror axtarışda olan təqsirləndirilən Vigen Sarkisyana qarşı qiyabi məhkəmə prosesinin keçirilməsi barədə məhkəməyə vəsadət təqdim edib. Xəbərlərdə belə deyilir, Ermənistanın keçmiş müdafiə naziri ilə bağlı məqamıydı. Və bu arada daha bir xəbər də var, əziz tamaşaçılar. Naxçıvanda komanda qərargah təlimi keçirilib, detallarına varmayacağım. Bu arada, deməli, Ali Məhkəmədən Rasim Məmmədovla bağlı bir qərar var. Dubai və Britaniya şirkətləri niyə etiraz edirlər? Siz Rasim Məmmədovu tanıyırsınız, həm də əvvəl Zeynallının həbsinə səbəb olan şəxsdir Ali Məhkəmədə. Baku Steel Company'nin keçmiş rəhbəri Rasim Məmmədovun həbs edilmiş əmlakının bir hissəsinin müsadirə edilməsi barədə qərardan verilən kassasiya şikayətinə baxılıb və haqqın azın əldə etdiyi məlumata görə iclasda vəkillər 70 milyon manata yaxın əmlakın müsadirədən azad edilməsini istəyiblər. Onlar çıxışlarında bu əmlakın bir hissəsinin ümumiyyətlə Rasim Məmmədova məxsus olmadığını bildiriblər. Dubayda yerləşən RMH General Trading DMCC və böyük
Britanya şirkəti olan Bauman Salis LLP tərəfindən işlə bağlı məhkəməyə iki şikayət verilib. Bu şirkətlərin nümayəndələri Sumqayıtda yerləşən və artıq müsadirə olunan Baku Non-Ferrous and Foundry şirkətinin Rasim Məmmədova deyil, onlara məxsus olduğunu iddia ediblər. Buna görə də şirkətin avadanlıqları ilə birlikdə müsadirə edilməsinin onların mülkiyyət hüququnu pozduğunu bildiriblər. Lakin Tahir Kazımovun sədrlik etdiyi hakimlər kollegiyası şikayətlərin heç birini təmin etməyib, kollegiyanın qərarına əsasən Bakı Oxford Məktəbinin Baku Non-Ferrous and Foundry Company ICC-nin binalarının Səməd Vurğun küçələsindəki iki fərdi yaşayış evinin və Mərdəkanda torpaq sahəsinin müsadirə edilməsi barədə qərar qüvvədə saxlanılıb. Rasim Məmmədovla bağlı açıqlamaydı. Daha bir xəbər də var. Bacısının qətlində təqsirləndirilən şəxsin məhkəməsi olub, yumruqla vurub bədənində siqaret söndürüb. Və Bakıda bacısını amansızlıqla qətlə yetirməkdə təqsirləndirilən 56 yaşlı Azər Əfəndiyevin cinayət işi üzrə məhkəmənin ilk baxış iclası keçirilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə prokuror Fariz Rızayev ittiham aktını elan edib. İttiham aktında qeyd olunub ki, hadisə bu il avqustun ikisində paytaxtın Binəqədi rayonunda yerləşən mənzillərdən birində baş verib. Belə ki, Əfəndiyev onlarla birlikdə yaşayan bacısı 1965-ci il təvəllüdlü Məlahət Əfəndiyevanı axşam saatlarında şəxsi münasibətlər zəminində aralarında yaranmış mübahisə zamanı döyüb təqsirləndirilən şəxs sonuncunun bədəninin müxtəlif nahiyələrinə uzun müddət ərzində intensiv olaraq çoxlu yumruq və təpik zərbələri endirib, həmçinin onun üzərinə sidik ifraz edib, bədəninin müxtəlif nahiyələrinə siqaret kötüklərini basmaqla söndürüb, aldığı zərbələrdən sonra taqətsiz halda olan Əfəndiyeva döşəməyə yıxılaraq başının sağ nahiyəsi döşəmədə quraşdırılmış qaz sobasının kənarındakı kafilə dəyib və nəticədə o ölüb. Daha sonra dindirilən və təqsirləndirilən şəxs ona qarşı elan edilən ittiham üzrə özünü qismən təqsirli bilib. Prosesdə ifadə verən zərər çəkmiş şəxsin, yəni mərhumun hüquqi varisi qızı Gülnaz Məmmədova təqsirləndirilən şəxsin onun dayısı olduğunu bildirib. Onun sözlərinə görə mərhum anası dayısı ilə birgə yaşayıb və dəfələrlə əzab və işgəncələrə məruz qalıb. Sistat anamla dayımın arasında mübahisə hər zaman olub deyib. Onlar bir evdə yaşayırdılar. Mən ailəli idim. Anamı özümlə saxlamağa imkanım yox idi. Dayım həbsxanadan azad olunandan sonra anama daha da işgəncələr verməyə başlayıb. Mənə anamın qətlə yetirilməsini əmim qızı məlumat verib. Məhkəmədən dayıma sərt cəzanın verilməsini tələb edirəm. Anamın yeganə övladıyam. Dayımdan xoşum gəlmirdi və buna görə də anamı görə bilmirdim. Anam məndən 30 manat pul istədi. Dedi ki, Azərə bu pulu verməsəm məni öldürəcək. Məhkəmənin növbəti iclası dekabrın 13-ünə təyin edilib. Deyir, belə qardaşı olmaz olsun. Qeyd edək ki, Əfəndiyev hadisəni törətdikdən sonra könüllü olaraq polisə təslim olub, ona qarşı cinayət məcəlləsinin 133.2.6, 127.2.2, 120.2.9 maddələrlə ittiham irəli sürülüb. Belə bir dəhşətli həyat hekayəsi, əziz tamaşaçılar, diqqətinizə çatdırdım. Və verilişimizi bəyənin və paylaşın, çünki sırada daha bir neçə informasiya var. Bu arada F-16'lar vəziyyəti dəyişəcək deyə uzun və ağır bir döyüşə hazır olmalıyıq fikirləri Kulebadan gəlib. Təbii ki, F-16'lar vəziyyəti dəyişəcək, onlar Ukraynanın Rusiya işğalçı qüvvələrinə itki vermək qabiliyyətini gücləndirəcək. F-16'lar Ukraynanın hava hücumundan müdafiəsini daha da gücləndirməyə kömək edəcək deyə NATO baş katibi Jens Stoltenberg Ukraynanın Xarici İşlər Naziri Dimitri Kulebanın iştirakı ilə Ukrayna NATO Şurasının iclasından sonra keçirilən mətbuat konfransında deyib. Eyni zamanda o, Danimarka, Hollandiya və Norveçin F-16 qırıcılarının Ukraynaya təhvil verilməsi qərarını alqışladığını bildirib. Baş katib xatırladıb ki, bir neçə həftə əvvəl Rumıniyada Ukraynalı pilotların hazırlanması mərkəzi yaradılıb və ABŞ müttəfiqlərə Ukraynaya bu təyyarələri vermələrinə icazə verib. Mən sizə dəqiq tarixi deyə bilmərəm, amma ümid edirəm ki, təyyarələrin verilməsi mümkün qədər tez başlayacaq. O təyyarələrin artıq hazır olduğunu, lakin pilotların hazırlanmasına ehtiyac olduğunu da vurğulayıb. Yeri gəlmişkən bu pilotların hazırlanması məsələlərini biz hələ yaydan oxuyurduq. Hələ də məlum olur ki, pilotlar hazır deyilmiş. Və yeri gəlmişkən, əziz tamaşaçılar, bu arada Elon Musk Həmasın qəza dəvətini geri çevirib. Bilirsiniz ki, Musk'ı dəvət etmişdilər ki,
gelip bütün xarabalığı öz gözüyle görsün. Amerikalı milyarder Elon Musk Hamas'ın Gazze davetine münasibet bildirip ve Musk bu barada özünün X sosyal şebeke hesabından paylaşım edip iş adamı Hamas'ın sözü gedən davetini təhlükəli adlandırıb. Canından korkup deyip ki, hal-hazırda bu biraz təhlükəli görünür. Musk belə deyip qeyd edir ki, Hamas bugünlərdə İsrail'e səfər edən Musk'ı Gazze'ye davet etmişdi. Musk isə necə deyirlər, can hər şeydən şirindir. Və əziz tamaşaçılar, daha bir xəbərlə oxumaq istəyirəm. Bu isə müharibə bitəndə sizinlə hesablaşacağıq deyə İsrail Qətəri hədələdi və bildirilir xəbərdə ki, İsrail və Həmas arasında müvəqqəti atəşkəsin bugün sona çatacağı gözlənildiyi halda İsrail Xarici İşlər Nazirliyinin rəsmisi Qəzzadakı müharibə bitdikdən sonra münaqişənin vasitəçisi Qətərlə hesablaşacaqlarını bildirib və Xarici İşlər Nazirliyinin strateji məsələlər üzrə baş direktor mavini Juhua Zarka İsrail Ordusu Radiosuna verdiyi müsahibədə Qətərin Həmasın ev sahibliyi və fəaliyyətinin qanuniləşdirilməsi ilə bağlı, hər şeydəki rolu ilə bağlı hesabımız olacaq deyə təhdid edib. Qətər, ABŞ və Misir son günlər Qəzzada atəşkəsin təmin edilməsi və uzadılması və məhbus mübadiləsini təmin etmək üçün intensiv danışıqlar aparır. Körfəz ölkəsi həm də siyasi təşkilat olduğu və sülh üçün istifadə oluna biləcəyi müddətcə açıq qalacağını bildirən Həmas ofisinə də ev sahibliyi edir. Çərşənbə axşamı Mərkəz Kəşfiyyat İdarəsi və İsrailin Mossad rəhbərləri Qətərin baş naziri ilə İsrail və Həmas arasında atəşkəsin uzadılmasını müzakirə ediblər. Və Təhlükəsizlik Şurasının toplantısı başladı. Zəngəzur dəhlizi müzakirə olunacaq. Xəbərləri isə elə bu dəqiqələrdə paylaşıldı. Milli Təhlükəsizlik Şurası Prezident Rəcəb Tayyip Erdoğanın sədrliyi ilə toplanıb unikal xəbər verir ki, Prezident kompleksində keçirilən görüş mətbuata qapalı keçirilir. Və TRT Haber bununla bağlı ilk məlumatı yayıb iclasda digər aktual məsələlərlə yanaşı Cənubi Qafqazdakı vəziyyət eləcə də Zəngəzur dəhlizi müzakirə olunacaq. Və Beştəpədə keçiriləcək toplantıya Prezident Rəcəb Tayyip Erdoğan sədrlik edir əziz tamaşaçılar. Bu da bu dəqiqələrdə paylaşılan xəbərdir və daha bir xəbər də var. Balakəndə ağır qəza ölən və yaralılar var. Xəbəri noyabrın 29-u saat 17 radələrində Balakən rayonunun Şambul kənd ərazisində Hafiz İsmayılov və İlkin Hetayevin idarə etdiyi 2 Mercedes markalı avtomobil toqquşub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan verilən məlumata görə hadisə nəticəsində hər avtomobildə biri olmaqla 2 sərnişin ölüb. Hər 2 sürücü və 3 sərnişin isə xəsarət alıb. Belə bir xəbər də hər halda mənim deməli sizə çatdıracağım sonuncu xəbərlərdən daha biri idi. Bir xəbər də var. Saatlı sakinindən də odlu silah götürülüb xəbəridir. Mən elə bildim odlu silahla öldürülüb. Qoy götürülsün tək insanlar silahdan ölməsinlər. Əziz tamaşaçılar, verilişimizi yekunlaşdırırıq. Xəbərlər üçün həmişə Laf TV-yə köklənin ən maraqlı xəbərlər bizdə olur. Sizinlə sağollaşıram. Bir də inşallah sabah görüşəcəyik. Sağ olun.